insanın mənən rahatlığa qovuşduğu, sözün əsl mənasında özü olduğu yeganə məkan onun evidir. Müasir dövrdə hər kəs evinin daha rahat, işıqlı, ən əsası isə zövqünə uyğun olmasını arzuluyor. Elə bu an köməyimizə interyer dizaynerləri çatır. İnteriyer dizayneri sənəti ən gənc peşə növlərindən sayılır. İnteriyer fransız dilindən tərcümədə iç, daxil mənasını verir. Artıq 10 ilə yaxındır ki, bu sahənin geniş vüsət alması ilə vətənimizdə yüksək ixtisaslı interyer dizaynerlərinin fəaliyyəti artıb. Onlardan biri də müsahibimiz bacarıqlı, zövqlü Ləman Əskərovadır. 7-ci, 8-ci sinifdə oxuyanda Azərbaycanda Yaşa Vətənim uşaq müsabiqəsi, rəsm müsabiqəsi keçmişdir. Mən də orada iştirak etdim. İkinci yeri tutdum və birinci və üçüncü yeri tutan uşaqların rəsmləri ilə bir yerdə mənim rəsmim İspaniyada Uşaq İncəsənəti Muzeyinə rəsmlərimiz getmişdi. Məktəbi bitirməyə yaxın rəfiqəmlə bir yerdə Azərbaycan Dövlət İqtisad Universitetinə daxil olmağa qərara gəldim. Bir vaxt orada oxuyandan sonra başa düşdüm ki, bu mənim sahəmdir. Bu vaxtı bir inşaat şirkətinə işə düzəlmişdim. Onunla yanaşı rəsmlə məşğul olurdum. Studiyada mənim gözəl bir, Allah ona rəhmət eləsin, müəllimim var idi. Demək olar ki, günün çox vaxtını onunla studiyada keçirmişdim. Akvarellə, qrafika ilə məşğul olurdum. Şirkətdə çalışarkən başa düşdüm ki, interyer dizaynla məşğul olmaq mənim ən böyük arzumdur. Onunla da bu 8 il bundan qabaq, onunla da bu iş başladı. Bu sahəyə gələndən sonra mən görkəmli arxitektorlar və dizaynerlərə baxıb öyrənirdim. Mənə ilham verən arxitektorlar Karim Rashid, Norman Foster. Mən istəyirdim ki, mənim işim də onların işi kimi mükəmməl olsun. Onların işinə baxıb öyrənirdim. Çalışırdım ki, təcrübə onlardan alım. Mən çox xoşbaxtam ki, bugünkü gündə istədiyim şeylərə nail olmuşam. İnsanlar qıraqdan baxıb mənim işimlə maraqlanırlar. O mənim üçün o deməkdir ki, mən düz yoldayım. Gənc rəssamın fikrincə incəsənətin digər növləri kimi dizayn sahəsi də öz sahibindən tükənməz yaradıcılıq fantaziyası yüksək zövq tələb edir. Məhz bu bədii estetik dəyərləri özündə cəmləşdirən əl işi insanların qəlbinə yol tapa bilər. Həm də bu sahənin bir çətinliyi də ondadır ki, istər-istəməz sifarişçinin istəklərini də nəzərə almalısan. Məhz bu səbəbdən də dizayner çalışmalıdır ki, müştərinin evini zərif göstərməklə yanaşı, onun rahatlığını da təmin etsin. Dizayn layihəsi hazırlayanda biz mütləq sifarişçinin zövqünü nəzərə alırıq. Amma çalışırıq ki, öz ideyalarımızı da deyək. Çünki əlbəttə ki, sifarişçi deyə bilər ki, tünq rənglərə ya açıq rənglərə daha çox üstünlük verir, ya klasikaya, avantgard, modern, art deko stillərə daha çox üstünlük verir. Amma biz görürük ki, balaca sahəyə art deko ya barokko stili yaraşmaz. Biz onu çalışırıq, sifarişçiyə başa salaq ki, sizin evinizə bu üslub daha çox yaraşar, bu rənglər daha çox gözəllik verər. Elə olur ki, bizə müraciət edən insan öz istədiyini bildirir, amma biz görürük ki, o qəti şəkildə o üslub o evə yaraşmır. Biz çalışırıq ki, elə variant verək ki, sifarişçi onu qəbul eləsin, elə ki, o öz istədiyi bir şeydir, amma düzgün şəkildə. Zaman keçdikcə interyer dizaynda dəb dəyişir. Rənglər harmoniyası, müxtəlif ifadə vasitələrinin sintezi fərqli üsluplarda öz əksini tapır. Ləman xanım düşünür ki, bəzi insanlar ev dizaynı etdikdə dəbi nəzərə almaqdansa daha çox onun quruluşuna uyğun rənglər seçməlidirlər.
Qırağdan insanlar deyirlər ki, bu sahədə mənim dəsti xəttim seçilir. Hamı bilir ki, mən xoşlayıram həm tünd rəngləri işlətməyə, həm çox müxtəlif rənglərdən, sarı, qırmızı, narıncı rənglərdən istifadə edirəm, qorxmadan. O da sifarişçilər tərəfdən bəyənilir. O deməkdir ki, biz gözəl bir dizayn yarada bilirik. Məsləhət görərdim ki, balaca sahəli evlərdən, klassikadan uzaq olsunlar. Beş palitradan daha çox istifadə eləsin. Ah, açıq sarı, açıq yaşıl rənglərdən istifadə eləmək məsləhətdir. Çünki o rənglər otaqlara işıqlıq verir. Ondan başqa tünd rənglərdən də istifadə eləmək olar, amma onu demək lazımdır ki, tünd rənglər adamı tez yorur. Evə gözəlliyi və istiliyi verən divar kağıdlarıdır. Onu da seçimi düzgün olunmayan halda evdə narahatçılıq yaradır. Məsləhətdir ki, kağızdan hazırlanmış, ya flizilindən hazırlanmış divar kağızlarından istifadə olunsun. Çünki vinil aboylar divarlara nəfəs almağa imkan vermirlər. Hazırda bir neçə böyük layihə üzərində çalışan Ləmə xanım bu işinin də dolğun nəticəsini görəcəyinə inanır. O qeyd edir ki, hər yeni işin sonunda ilk növbədə sifarişçinin, həmçinin ətrafdakıların razılığını görəndə böyük sevinç keçirir. Hal-hazırda bir uşaq bağçasının layihəsini işləyirik. O layihədə təhlükəsizlik sistemləri, havalandırma sistemi çox mükəmməl qurulur. Yerdə ekoloji təmiz linoleum nəzərdə tutulur. Bu layihədə uşaqların rahatlığı üçün və təhlükəsizliyi üçün hər şey nəzərdə tutulub. Ümid varam ki, bu layihə cəmiyyət tərəfdən çox gözəl qəbul olunacaq və bizə böyük bir uğur gətirəcək. Azərbaycanda interyer dizayneri sənəti üzrə yüksək ixtisaslı kadrların azlığı Ləman xanımı rahatsız edir. Dizayner yeri gələndə mətbuatda, jurnallarda dizaynerlik sahəsi haqda məqalələr çap etdirir. Bu peşənin vətənimizdə təbliğini və tədrisini gücləndirmək gənc dizaynerin ən böyük arzusudur.